Ədliyyə Nazirliyinin Penitensiar Xidməti Prezident İlham Əliyev tərəfindən imzalanan əf sərəncamının icrasına başlayıb. Bugün səhər saatlarından etibarən Səlyanda yerləşən 5 saylı cəza çəkmə müəssisəsindən əf edilənlər evə buraxılıblar. Cəza çəkmə müəssisəsində əf olunan məhkumlar təbrik edilib və onlara azadlığa çıxmaları barədə sənədlər təqdim olunub. Əf olunanlar arasında bir nəfər Türkmənistan, 3 nəfər isə İran vətəndaşı var. Cənab Prezidentin dünən sərəncam imzalanmağına, adım çıxmağına çox-çox sevindim. Təşəkkür edirəm, minnətdarımı bildirirəm. Azadlığımıza qovuşduq, cəzamızın çəkilməmiş hissəsindən azad olunduq. Cənab Prezident İlham Əliyevə təşəkkür edirik və Mehriban xanım Əliyevə çox böyük təşəkkürümüzü bildiririk. Bugün ata-analarının, övladlarının yolunu gözləyənlər üçün sözün əsl mənasında bayram idi. İlham Əliyev cənablarına öz böyük təşəkkürümü bildirirəm. Onun xanımı olan Mehriban xanım Əliyevaya öz böyük təşəkkürümü bildirirəm. O, mənim oğlumun çəkdiyi cəzanın yerdə qalan hissəsini əfv etdi. O əfvi mənə, onun oğluma bağışladı. Mən oğlum Bəhruz Abdullayevin prezidentimin fərmanı əfv olmasına çox sevinirəm. Bir valideyn kimi çox duyğulanmışam. Ölkəmizin rəhbəri cənab prezident İlham Əliyevin bu sərəncamı verdiyinə görə böyük təşəkkürümü bildirirəm. Bu sərəncam ümumilikdə 634 nəfər məhkuma şamil edilib ki, bunlardan da 23-ü 5 saylı cəza çəkmə müəssisəsindən əfv edilib. Bildirək ki, əfv olunarkən məhkumların davranışı, onların həbsdə olduğu müddətdə nizam-intizama riayət etməsi xüsusi nəzərə alınır. Aytən Sakitqızı, Vüqar Məlikov, Salyan.